Azərbaycan Respublikası Rusiya ehtiyatları illik 32 kub kilometrdir. Lakin bugünkü ölçmələr göstərir ki, Rusiya ehtiyatlarımızın miqdarı hətta 20 kub kilometrdən də aşağıdır. Yəni, qarşısı alınmazsa su qıtlığı yarana bilər. Hətta 2040-cı ilədə mövcud su ehtiyatlarının hər biri tükənə bilər. Yarana biləcək ekoloji fəlakətin qarşısını almaq üçün itkiyə gedən suyu minimuma indirmək lazım gəlirdi. Təbliğat daha real üsul kimi göründüyündən bir müddət öncə Ekologiya və Təbii Sərvətlər Nazirliyi Dövlət Su Ehtiyatları Agentliyi eləcə də İdeya İctimai Birliyinin birgə təşəbbüsü ilə bir damcı layihəsinin tətbiqinə başlandı. Hədəf elə kiçik yaş qruplarına sudan düzgün istifadənin təşviqi idi. İlkin olaraq Bakı şəhəri və ətraf ərazilərdə fəaliyyət göstərən ümumi təhsil müəssisəsinin şagirdləri ilə təlimlər, seminarlar həyata keçirdik və 3 mərhələnin yekununda onlarla bir sorğu təşkil etdik. Sorğu nəticəsində həqiqətən də nə dərəcədə əhəmiyyətli olduğunu bir daha şahid olduq. 4-cü mərhələdə artıq Bakı şəhəri və ətraf ərazilərlə deyil, ümumilikdə Respublikanı həyatə eləyəcək sayda bütün bölgələrdə, regionlarda fəaliyyət göstərən ümumi təhsil müəssisəsinin şagirdləri ilə bir damcı layihəsi haqqında görüşlər təşkil etmək istəyirik. İçməli suya qənaət etmənin vacibliyini daha geniş auditoriyaya çatdırmaq üçün reklam banderlərinin asılması eləcə də sosial çarxların hazırlanması da öz yerində. Bu arada Xəzərin suyunun şirinləşdirilməsi də bu yöndə əsas istiqamətlərdəndir. Bu ilin yayında 5 şirkət dəniz suyunun şirinləşdirilməsi zavodunun tikintisi ilə bağlı təkliflərini verəcək. Pilot layihənin əhəmiyyətinə gəlincə, bu bizə ikili xeyir gətirəcək. Əlbəttə ki, bəzi mütəxəssislər düşünürlər ki, burada suyun qiyməti bir qədər baha ola bilər. Lakin bu fikirlərlə razılaşmaq olmaz. Çünki əgər biz daşınmanı da nəzərə alsaq, mən tam qətiyyətlə deyərdim ki, Xəzər suyu kifayət qədər ucuz başa gələcək. Çünki Abşeron yarımadasında ümumiyyətlə kənd təsərrüfatı suları yoxdur. Yəni bizim deməli bu yaşadığımız rayona gələn sular hamısı içməli sulardır. Bunlar uzaq məsafələrdən gətirilir. Bunlar uzaq məsafələrdən daşınan zaman əlavə xərclər yaranır. Layihənin Sumqayıt şəhərində həyata keçirilməsi planlaşdırılır. Suyun duzsuzlaşdırılması qurğusunun istehsal gücü ildə 100 milyon kub metr su təşkil edəcək. Nəzərə alsaq ki, içməli su daha çox suvarma sahələrində itkiyə gedir, Xəzər suyunun suvarılmada istifadəsi ilə bunun bir qədər qarşısını almaq mümkün olacaq. Ekspertlər hesab edir ki, belə qənaətlə mövcud su ehtiyatlarından hələ 10 illərlə istifadə mümkündür. Yəni proqnozlar ürəkaçandır.